Bakıda BMT-nin Əhali Fondu ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşkilatçılığı ilə Azərbaycanda gender əsaslı cinsi sistemin qarşısının alınması və aradan qaldırılması üzrə Milli Fəaliyyət Planı layihəsinin təqdimatı keçirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev tədbiri giriş sözü ilə açaraq, ölkəmizdə demoqrafik sabitliyin hökm sürdüyünü bildirib. Nazir qeyd edib ki, Prezident İlham Əliyevin apardığı uğurlu sosial-iqtisadi inkişaf strategiyası nəticəsində respublikada davam edən inkişaf dinamikası eyni zamanda ölkədə müsbət demoqrafik vəziyyətin, o cümlədən əhalinin sabit artım sürətinin mövcud olması ilə tamamlanır. Gender bərabərliyinin təmin edilməsi barədə danışan nazir deyib ki, əvvəllər Azərbaycanda hər 100 kişiyə 118 qız düşürdüsə, indi həmin rəqəm 114-ə düşüb. Son statistikaya görə hər 1000 kişiyə 1004 qadın düşür. O, əhalinin ömrünün də uzandığını qeyd edərək bildirib ki, hazırda respublikamızda qadınların orta ömrü 78, kişilərinki isə 73 ildən çoxdur. BMT-nin Əhali Fondunun baş müşaviri Fərid Babayev öz çıxışında doğulan uşaqlar arasında cins nisbətinin pozulmasının gələcəkdə əhalinin ümumi strukturu və dinamikası baxımından xoşa gəlməz nəticələrə aparıb çıxara biləcəyini və uşaqların cinsə görə seçilməsi probleminin ciddi narahatlıq doğurduğunu qeyd edib. Onun sözlərinə görə əvvəllər yalnız Cənub Şərqi Asiyada müşahidə edilən bu problem artıq Azərbaycanda daxil olmaqla bütün Cənubi Qafqaz və Şərqi Avropanın bir sıra ölkələrində özünü biruzə verir. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Kestutis Yankauskas bu sahədə vəziyyəti araşdırmaq üçün 6 ölkə seçildiyini və onlardan 3-ünün Qafqaz ölkələri olduğunu deyib. Gənclər və İdman Nazirinin müavini Fərhad Acıyev bu sahədə gənclər auditoriyası ilə aparılan işlər barədə danışıb. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri müavini Sədaqət Qəhrəmanova isə qeyd edib ki, hazırda doğulan uşaqların cinsinə görə nisbətin pozulması dünyanın bir sıra ölkələrində, o cümlədən Azərbaycanda aktual problemdir. Sonra BMT-nin Əhali Fondunun Avropa İttifaqının maliyyə dəstəyi ilə həyata keçirdiyi oğlan uşaqlarına verilən üstünlüyün qarşısının alınması və qızların dəyərinin təbliği üzrə qlobal proqram çərçivəsində ölkəmizə dəvət olunan beynəlxalq ekspert Monika Dasgupta Azərbaycanda gender əsaslı cinsi seçimin qarşısının alınması və aradan qaldırılması üzrə Milli Fəaliyyət Planının layihə sənədini təqdim edib. Tədbir iştirakçıları tərəfindən layihənin geniş müzakirəsi aparılıb və bir sıra təkliflər verilib. Xəyalə Məmmədova, Vüsal Vidayda oğlu Əfqan Poladlı, Azərtac.